اللهم صل على محمد وآل محمد وأجل فرجه أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ولا هبل ولا قوة إلا بالله العلي العظيم الله تبارك وتعالى قرآن الكريم يوسف سورة بيرور أعوذ بالله من الشيطان الرجيم İnna anzalnahu Qur'anan Arabiyan la'allakum ta'qilun Həqiqətən biz Qurani-Kərimi ərəb dilində sizə nazil etdik ta inki əql, təfəkkür və düşüncə qabiliyyətiniz oyansın və Bu ərəb diliçi sizdən ötürü əgər bu dilin zəncinninə aşina olsoz, varid olsoz, bu dilin vasitəsiylə Allah təbarış və təalonun bəşəriyyətdən ötürü nazil etdiyi həqiqət və əsl həyatın mənasında daha çox təfəkkür eləyə bilərsiniz. İnsan müxtəlif dillərə müraciət etdikdə o dilin zənginliyinin və gözəlliyinin və o dildə öz təfəkkür qabiliyyətinin cövlan eləməsin məhdudiyyətini çox gözəl dərk eləyir ki, bəzi dillər məhduddur, o dildə çox şe'i izhar eləməyəlik və ifada ilimaylı belə deyək çətindir amma ərəb dili yeganə dildi ki Qurani-Kərim sonuncu ilahi səmavi kitab olaraq bəşəriyətə nazil olub ən mükəmməl, ən zəngin dil kimi insanlara öz həddində ən geniş mənada sözün Ən geniş mənasında ən incə həssas nöqtələrlən batini və zahiri ifadələrlə Allah təbarcə ota lanın bəşəriyyətə göstərdiyi dəlil həqiqət və əsl həyatı bəyan edir. Biz keçən bəhslerimizdə Quran-ı Kərimin hədəfindən nazil olmuş hədəflərinə varid olmuşduq və Qur'anın bəşəriyyətdən ötürü hansı bir hədəflə nazil olmaları toplumunda biz qeyd etdik ki Qur'an-ı Kərim'in ilk hədəfi insanın dünya görüşünün təfəkkürünün düzgün formalaşmasıdır düzgün idraç, düzgün ağl, düzgün baxış, həq ilə batili, təbii ki, bu düzgün baxışlar əsasında dünya görüşü və varlıq alamında olan həqiqətləri düzgün şəkildə dərk edib, təfəkkür eliyəndən sonra həq ilə batilinin hər birisinin müşəhhəs olunması həqiqətən təfəkkürün oyanması insanın qəflət yuxusundan hamsının bunların bir yerdə oyanması və nəticə birinci ilc dünya görüşündə insan bu nəticəyə gəlir ki, Xaliq Allah təbarcə və təal odur, həqiqət yalnız o deyil ki, biz zahirdə görürük bu zahiri Yəqin ki, gördüyümüz hədəflərin aləmin batını da var və o batından Allah təbərək və təala qeyb aləmindən görmədiyimiz hissəni bizə xəbər verir. Yəni biz bu dünyada güzgünün iki tərəfindeyiz, iki tərəfindən birindəyik. İki tərəfindən birində qərar tutmuşuq. Bir güzgü O güzgü, o ayna ki biz onun zahiri tərəfində qərar tutmuşuq. Biz güzgünün o tərəfin görə bilmirik bu sadəliyi ilə. Güzgü bəzi güzgülər var, bəzi aynalar var ki bu tərəfdən o tərəf görünür, amma o biri tərəf səni görmür. Yəni iki tərəfli aynadır. Biz dünyanın bu zahiri qismətində, müvəqqəti qismətində qərar tutmuşuq, amma dünyanın digər sonundakı onun axirəti, yəni sonu, axırı və əbədiyyyətin əvvəlinə başqa bir yol var, başqa bir baxış var, amma biz onu görə bilmirik zahirdə. Həmi görə bilmir. Allah təbarək və təala Qur'an-Kərim'in nazil elməyliyi ilə və sonuncu peyğəmbər sallallahu alayhi ve alihi ve sellem və onun ehli beytin alayhimussalam bəşəriyyətə çıraq qərar verməyiliyi ilə əslində o cüzgünün görünməyən tərəfi ki biz onu hələ adi gözlə görə bilmirik, onları bizə göstərir ki qəflət yoxsundan ayılın. Əgər özünüzü islah eləyə biləcəksiz. Allah təbarıxu və təalanın qoyduğu yol, çıraq və həqiqət üzrə hərəkət eləsənsiz, siz elə bu dünyada ola-ola dünyanın o biri üzündə görə biləcəksiz. Bu birinci baxış və nəhayətdə varlıq aləminə baxışın formalaşmasından sonra insan sonda bu hədəf qismətində bir nəticəyə gəlir. Yaradan Allah məhverliç və Allah təbariç və təala'nın yeganəliyi. Yəni əgər biz varlıq alamına baxışımızı islah elədik, 3 mövzu bizim üçün bu varlıq alamında var. Əsas insan üçün birinci insanın özüdür, mən varam. İkinci mənim elə ki mən var oldum, mənim ağlım, təfəkkürüm, bütün istedadlarımı dərk elirəm, özümü dərk elirəm. Mən özümü dərk eləyən, andan əgər düzgün dünya görüşü ilə özümü dərk eləsəm, insan özün dərk eləsə İlk dərci elə điyi şey Allah təbarkə və təalədir. Çünki məni kim yaradıb? Mən ki özüm yarana bilmərəm. Mən dərci elirəm ki, mən varam. Vücudum var. İçərimdə də belə bir mən var, bir zahirim var, bir batinim var. Amma mən özüm özümü xəلق eləməmişəm. Mən özüm gəlməmişəm. Məni yaradıblar, məni gətiriblər və məni də aparacaqlar. Baxıram ki, mən nə özüm gəlmişəm? Nə də özüm gedirəm. Bu iki halətdə mənə vəsəttdə, ortada mənə vəzifələr qoyulub. Ona görə də hədis buyurur: "Mən ərəfə, nəfsə, faqat ərəfər-rəbbə." Hər kəs özü haqqında düşünsə, özünün vücuduna diqqət eləsə və mənərifət tapsa, ilc bunun mənərifətinin əvvəli olacaq Allah təbərək və təala, Xaliq Varlıq alamının qudrəti mütləq qudrət əvvəlul ilm mərifətul cəbbar insan hansı bir elmə istər özünü tanımaqlıq elminə istər bu alaməvi varlıq alamı tanımaqlıq elminə elə ki mərifət tapdı elə ki düşündü ilk növbədə ən gözəl və düzgün Bili düzgün elm xaligin varlıqdır. Varlığın xaligin Allah təbariç və təala. Və ondan da sonra bütün varlığın özünün xaligin tapır, sonra bütün varlıq aləminin bir Allah tərəfindən, yalnız təvhid tərəfindən yeganə Allah təbariç və təala tərəfindən olduğun düşünür. Özü də bu varlıq aləminin bir qismidir və ondan sonra yerdə qalan ikinci dərəcəli hədəflər çünki o hədəfin ardınca artıq gəlir insanda bir ilahi dünya görüşü vücuda gətirir. Yəni insan dünya görüşünü islah eləyəndə ki, biz artıq onun son mərhələsinin bəhsini edirik, ağl, təfəkkür gəlir bütün bu düzgün dünya baxışının, düzgün varlıq alamına baxışı insanda bir yeganə Təfəkkür iman əqidə yaradır. Allah mərkəzlik. İnsan bütün həyatın, varlığın Allah mərkəzli üzündə qurur və düşünür və o gözlə baxır bu aləmi varlığa. Yəni bütün yaradılışlar gedir, bağlanır Allah təbərk və təaliyə qayıdır. İnna lillahi və inna ilayhi raciun. Biz Allahdanuq və Allaha tərəf də qaydacıq. Ayəsin öz təfəkkürüylə Qurana müraciət eləməyi ilə peyğəmbərin sallallahu əleyhi və səlləm və onun pak əhli-beytinin yolun gedib onların göstərdiyi çıraqlardan istifadə eləməyi ilə insan bu düşüncəni özündə Quranın hədəflərindən birinin özündə təhəqqüq tapdırır ki bu dünya öz özü üzərində ola bilməz bu dünyanı saxlayan bir qüdrət var Dünya tədbirsiz, müdriyyətsiz və xaliksiz qeyri-mümkündür öz-özündə zətən özü müstəqil olsun. Və bu dünyanın hər nəy varsa, hər nəy varsa bu varlıq aləmində hikmət və tədbir üzü iləndi və bir hədəf üzü iləndi və insan ki, özü bu dünyanın əşrəf məxluqatından biridir, biz bu bəhslərin hamısını Quran və insan haqqlarının 381 bəhsində xırdalığına kimi araşdırmışıq. İnsan belə nəticəyə gəlir ki, bəli, insan yer üzündə hikmət əsası ilə dünyaya gəlib, bir hədəf üzrə insanın məsuliyyəti var. İnsan hər bir kəlməsinə görə məsuliyyət daşıyır. İnsanın dünya görüşünə olan maddi baxışı tam şəkildə puç, batil və Çürüyü bir dənə əqidədir. Cəhan varlıq aləmi ola bilməz ki, təsadüfdən vücuda gəlsin və bu cür baxışlar insanı heç vaxt məsuliyyət müqabilində onun məsuliyyətin özündən uzaqlaşdıra bilməz. O insanlar, o mütəfəkkirlər ki, zahirdə özün alim adlandırırlar, dünyaya maddi nöqteyi nəzərdən baxırlar, o insanlar ən bədbəxt və ən cahil insanlardılar və bu islahatları insan özündə aparmaqla Qurana, Qurani-Kərimə, Peyğəmbər sallallahu əleyhi və səlləm və Əhləbeytəleyhissaləmə müraciət etməklə insan öz təfəkkürün, öz dünya və varlıq aləminə baxışını insan islah etməlidir. Burada yenə də biz sonda yenə də ağıl, təfəkkür nöqtəyə nəzərindən biz təkid edirik, yəni Quran-Kərim bunu təkid edir ki, bütün bunların payəsi, çöçü, riştdəsi və o üsulu onun əsli insanın ağlının üzərində qurulur. Yəni insanı insan eliyən Allah təbərək və təala'nın ona verdiyi ağıldır. Vələqət kərrəm nəbini adam biz İnsanı yaradan da ona kəramət verdik. Bu kəramət onun ağlı ilə ölçülür. Bu kəramət insanın Allah təbariyhə utağanın ona verdiyi ağlının funksiyasının nə dərəcədə istifadə olunmasından asılıdır. Əgər insan onu Allahın yaratdığı dünya həyatına bağlayıb onu körköranə şəkildə orada xarab edirsə, o batalığa da çürüdürsə o ağlı və nəfsinin o maddi şehvətranı nəfsinin ixtiyarında qoyub onu əsir sərgərdan edirsə insan bədbəx şəkildə bu dünyada yaşayacaq və bədbəx şəkildə girəcək. Ona görə də Allah təbarak və teala Qur'an'ı nazil eləyəndə ya Resulullah buyurur və anzalna ilayka zikr biz sənə Qur'an'ı nazil elədik ki, insanlara onu izah eləyəsən və ləəlləhum yetafəkkərûn şayad onlara verdiyimiz o ağıl qüdrət təfəkkür oyana və işə düşə, hərəkət eləyə. Bu hərəkət eləməyli ərəb dilində daha yaxşı hərəkət eləyir. Unzur kayfa nusarrful ayat la'allahum yafkahum. Allah En'am surəsi 51-də buyurur ki, gör sənə biz hansı məsələlər çəkirik. Nə cür məsələlər sənə gətirdik. Dəvədən başlamış dəvənin qarışqadan başlamış, ağcaqanaddan başlamış dəvə, heyvanlar, ot, ələf, yağış, bulud bütün o varlıqlar alemində qış, yay, payız, heyvanlar, meyvələr dəvə sonra qalxır yavaş-yavaş güyə. İlə səma, onzur ilə səma, bax göylərə, tarix, keçmiş, gələcək, dəlil, faktlar, möcüzələr ta incə insan bu təfəkkürün oyatsın və Allahın yeganəliyinə, varlığına və dünyada yalnız və yalnız Allahın olduğuna, təvhidin hər şeye müsəllət və hakim olduğuna inansın ki, bu da Qurani-Kərimin İbrahim surasının 52-ci ayəsində buyurur. Ha za balagun dil-nās. Bu qədər ki, sizə Quranda dedik peyğəmbərlər, möcüzələr gəldi ya Resulullah. Bu Allahın size son sözüdür. Bu sözdən başqa sizə söz gəlməyəcək. Liyun vəliyun diru bih və, və onunla qorxud ehtiyatlı olsunlar. Ağılların əlindən verməsinlər, bədbəxt şəkildə gəlməsinlər, gözlərin dünyadan yumanda vəliyələmu və bütün bunlardan sonra Allahın qüdrətini tanıyandan sonra bilsinlər ki, annəma huve İlahun vahid Allah yeganə qudretdir. Təkdir, yeganədir və hər nə varsa siz, bizi, əlimizdə olanlar Allah təbərək otağlanındır. Budur Allah təbərək otağlanın dünya görüşü ki, insanın varlıq alamına dünya görüşüdür. Bu məbnadadır insanın ağlı ona görə bu səmtə aparar. Ağlın üzərində işləməkdən ötürü Allahın məhəbbət gərək güclü ola, Allahın məhəbbət güclü olmaqdan ötürü Allah yolunda gerək fədakarlıq ola və iman əqidə